Fransanın Azərbaycandakı səfiri Anbuayon Xarici İşlər Nazirliyinə çağırılıb. Nazirlikdən verilən xəbərə görə görüş zamanı Paris şəhərinin məri Annidalgo daxil olmaqdan Fransanın bir neçə şəhərinin rəhbərlərinin müşahiyəti ilə dırnaqarası humanitar yük adı altında Laçın sərhəd buraxılış məntəqəsi istiqamətinə nəqliyyat vasitələrinin göndərilməsi və həmin şəxslər tərəfindən Azərbaycanə qarşı təxribatçı bəyanatlar səsləndirilməsi ilə bağlı etiraz notusu diplomatə təqdim edilib. Fransa tərəfinin bu addımlarının Azərbaycanın daxili işlərindən birbaşa müdaxilə olmaqla yanaşı ölkəmizin beynəlxalq hüququnla qorunan suverenliyinə və ərazi bütövlüyünə qarşı qəsd olduğu vurğulanıb qeyd olunub ki Ermənistanın yalan və manipulyasiya kampaniyasına alət olan bu təxribatçı əməllər bölgədə vəziyyətin gərginləşməsinə yönələn və Fransa tərəfindən Ermənistanı revanşist mövqeyini davam etdirməyə həvəsləndirən və son günlər Dağada intensivləşən addımların növbəti nümunəsidir. Azərbaycan tərəfi beynəlxalq humanitar yardımın göndərilməsi ilə bağlı beynəlxalq hüquqi çərçiviyə ziddə olaraq nümayişkaranə şəkildə Azərbaycan tərəfi ilə razılaşdırmadan, onun iradəsinin əksinə Azərbaycanın beynəlxalq tanınmış ərazisinə hər hansı bir ad altında yüklərin göndərilməsi cəhdini təxribatçı əməl kimi qiymətləndirib və buna qəti etirazı qarşı tərəfin diqqətinə çatdırılıb. Azərbaycanın beynəlxalq hüquqla qorunan suverenliyi və ərazi bütövlüyünə qarşı şu yönələn regionda beynəxar aktorların fəal səyləri ilə irəlilədilən kövrək normallaşma prosesini təhlükə altına alan addımlara son qoyulması Fransa tərəfindən təkidlə tələb olunub.